Allah Rəsulu sallallahu aleyhi və alihi və səlləm buyurub. Onun xüsusiyyətləri, danışıq və rəftarı cəmaat arasında mənə ən çox oxşayandı. O uzun bir qeyb və azdırıcı çaşqınlıqdan sonra zuhur edəcək. Allahın əmrini elan edəcək, haqq dinini ortaya çıxaracaq. O, Allahın yardımı ilə dəstəklənəcək və Allah mələkləri vasitəsilə ona kömək ediləcək. Beləcə, yer üzü zülüm və haqsızlıqla dolduğu kimi, haqq ədalətlə doldurulacaqdır. Kifayətül Əsar kitabı 8 və 9-cu səhifələr